özü təqdim edeyim. Qurbanov Rauf Məmmədquluoğlu. Qurbanov Rauf Məmmədquluoğlu. Bəli, sosial müdafiə nazirinin qarşısına gəlmişsiniz. Probleminiz nədir? Problem mənim haqqımı 19 aydır kəsməkləridir. Mən bu ölkənin vətəndaşıyam. Özü də döyüşçüyam. 19 aydır məni salıblar qapılara. Buradan tek 4. mikrorayon, 4. mikrorayondan agentlik, agentlikdən bura, buradan ora 19 dəfə mənə quruq verdiriblər. Bu adamlar çıxıb mənə cavab verilsin, bir adam tapılmır burada ki, mənə cavab versin, mənim suallarıma cavab versin ki, mənim haqqım niyə kəsilir? Hər dəfə gəlirəm, aldadırlar mənə. Hər dəfə gəlirəm, aldadırlar mənə. Mənə 8 ay süründürəndən sonra, 8 aydan sonra əyani müayənəyə çağırıblar. Əyani müayənədə 8 dənə adam oturub heç bir aparat üstündə olmuyor. Heç bir aparat üstündə olmuyor. Məni yoxlanış aparıblar, çox gözəl, get. Güzel baxış, güzel baxışlar. Və üzdən, get. Heç bir aparat yoxdur, heç davranımı yoxlamayıblar. Bir dənə uzatdılar, güllü yarasının yerini baxdılar. Güllü yerinin yerine baxdılar, çapığı gördülər. Sənədlərdə yazılıb, 7 cm diametr içərdən, 12 cm diametr güllü yarası vurub partladıb çıxıb dizimi. Necə yani? 19 cm güllü yarasının gözü ilə görür. Siz birinci Qarabağ döyüşçüsünüz. Birinci Qarabağ döyüşçüsü. Maaş alırdınız, nə alırdınız, onları da deyin. Hamısını maaşlar qalxı-qalxı gəlib, mən departamentdə, mən 18 yaşım yoxdur, mən 35 yaşında profesional döyüşçü kimi gedmişəm, könüllü. 703 nömrəli batalyonda xidmət göstərmişəm. Əvvəl aha. Tərtər aha, birinci Raneni mənim, birinci Tramı mənim, Narlıq postunda. Avtobazanın yanında, sol tərəfində, narlıq postunda topla, tankla vurublar. Tankla vurublar. Betonu deşib, güllə girib içəri. Göydə oturmuşuq. Bir dəqiq, siz hansı pensiyamı 16 il yiyiblər. Mənim haqqımı tələb edə bilməmişəm. Mən sizdən bir əvvəl söhbət edirəm ki, əvvəl əlillik təqaüdü ilə siz kapital bankda kredit, kredit götürmüşəm, bəli 7000 kredit götürmüşəm. Yox, məhkəməyə verib məni, məhkəmə qərar verib ki, ödənilsin. Hardan ödəyim? Gəlmişəm, hardan ödəyim? Əlilliyiniz kəsilənə... Dəşi, bunlara müraciət etmişəm, hardan ödəyim? Deyir, biz bilmirik kapital bank. Bəs pensiyamı saxlamışsan, nə səbəbə saxlamışsan? Həkimlərin bildirdiyinə görə 80% qan itkisi ilə. Bir sutka mən yaralı qalmışam, meyitlərin arasında sürünmüşəm. Qanım axıb bayra 80% qan itkisinə iyunun 21-də 92-ci ildə Ağdərə istiqamətində kəndin adını deməyəcəyəm. 10 dəfə erməni öldürmüşəm üzbəüz. 6-7 metrədən məni mühasirəyə salıblar. Məni diri tutmaq istəyiblər. Brasalar ujmələri tikət yerləmişəm. Dala keçəndə məni vurublar, soğubudumlar. Noşqalı pülümü göydə uçmuşam mən Allahın içində. Deşib bu boydu parçalayıb budumu. Nə ixtiyarın var sən mənə? 8 aydan sonra cavab verirsən ki, əl hərbi, adi silah növü nəticəsində zədələnmələr. Ay kişi, nə danışırsan sən? Nə adi silah? Qayçı ilə kəsirdilər. Yanmış deşiğin içini diri-diri qayçı ilə kəsirdilər məni. 1 santimetrinə dözərsən, 19 santimetr yazılıb burada. Yazılıb burada. Mənə azadlıq deyib, üç rəngli bayrağı duranda, qabağa, alnıma yapışdıranda, vətən deyəndə, vətən deyəndə. Siz 100% gönlümdə qol çəkmişəm mən. Ailəmi də vətən qoruyacaq. Vətənimin yolunda getmişəm mən. Azadlıq yolunda getmişəm. Onu da tələb edirəm. Siz bəyək, siz bayaq bizə dediniz ki, siz prezident təqaüdü alırsınız. Bəli, 230 manat 20-ci ildən prezident təqaüdü alan bir qaldırıblar. 475 manat mən departamentdən alırdım. 19 aydır bir dənə köpəyini qapımı açmır ki, bu adam nə
ben yiyin. Belə çıxır ki... Nə dərmanı verir? Hardan tapır? Sağ olsun yaxşı insanlar. Bir dəqiqə, belə çıxır ki, siz prezident təqaüdü alan bir döyüşçünün... Bəli, ev veriblər mənə. Pensiyası kəsilib. Haa, kəsiblər pensiyamı 19 aydır mən düşmüşəm dilənməyə. Əlim, biraz səbəb olun. Bu nə deməkdir? Nədir bunun adı? Əlim, gidin içəri. Mənəm vətən xani. Ya kimsə oturub burada rüqürrop qəli. Bəsdə gidin. Dağıtdur. Göz qabağında mən 66 il yaşamışam. Əllim. Mən həyatım Qurana ad olsun. Mən ağzarlığını yorulduq da qranat ver mənim patlatmasam kişi deyilə. Əllim. Heç içəri. Olmaq bu dəfə sən məni anladımsa. Ay deyərsə tırnan saqqalınla. Saxla. Uca 19 ad ye. Sürünmüşəm dalınca. Sürünmüşəm dalınca. Hani o Fazil Talıbov deyirdi ki ya. Dizdən yuxarı güllə yarasını düşürür ikinci qrup əlillik. Niyə yalan danışır? Məlim əlim, bir də sual verəcəm sizə. Bax, prezidentə qayda alıb, adam döyüşdə olub. Çox sağ olun. Bir adamın pensiyası kəsilməyinə. Çox sağ olun. Əgər mənə pensiyama möhtacınız varsa, əgər o cür pul aparırsınız, əgər balalarınız olsa, haram olsun. Gəl bura. Bəli, neysi bura, nəyə gəlmişsən? Sənətləri götürdüm. Nəyə gəlmişsən, sözümü deməyə. Sözü dedi ki, heç kəs məni dinləmir. 10 dəfə sənə müraciət eləmişəm. Ayıbdır sənin üçün. Bir dəqiq ulaz. Mən sənə danışmaq istəyirəm də. Həmişə siz demişəm. Bu gün azaz sən deyicəyəm. Sənə mənə tatuş olarsa. Malik müəllim, indi onu kim qəbul edəcək? Kimi qəbul edəcək? Bunu... Yox, bu adama dəstək olmalıdır. Bu adam prezidentə təqaüd almış bir adam olubdur. Bunu pensiyaya kəsib. Prezidentə təqaüd almış bir adam olubdur. 12 dəfə gəlmişəm bura. Gidin içəri. Qəbul edəsin nəsib. Bir ulaşsa səbir ol gələ. Yaxşı. Oradan bir su verin. Kimdə su verdik, su verin. Bu zəhmət olmasın. Keçərsən, yenə çıxandan sonra müsabibə verəsən inşallah. Ya səbir ol gələ. Ya səbir ol gələ. Çox el ilmidir, biz həyəcanlar yaradırız. Biraz şərəf yaradırız. Şey olar da karşı. Niye de evvel araştırmışsınız? Araştıracağım değil mi? Ben söz veriyorum. Bir araştırma. Yani bundan kabul adam dedi defalarla olmuşam desin yalnızda. Bana dedi defalarla olmuşsun. Hayır çocuğum beni yandıramadı ki. İki cür cevap verilir. Vatanet vermez o. Bir defa. Bir değil her harbi. Travmalı. Ne bileyim. Zedelenmeler. Bir defa. Ha. Bir defa olmazsa. Siz ne de aşırsınız? Ne su içsin. Zedelenmeler. O mühidi görmek özü stresli. Hiç ben yara almasa. O meyitlerin arasından sürünmek özü başka şeydi. Sekiz tane dostlaşınan ben gürlelenim orada. Onların meyitlerini ben ağlıyor ağlıyor taşıyabilmemiş ha. Kanım biraz şeref edelim bu bizde. Dinleyen sana sormuş. Neyini ki biz? Neyini ki biz? Özüne gelsin de bir şey. Özüne gelir de biz ona neyi verik? Heyecanlanır değil mi? He, o artık zamanda heyecanlanır. Ben buradan milletime seslerim. Milletim koymam epigrizmi versin. Ben bu vatan yolunda 80% karnımı vermişim. İgirmisini de vermeye hazırım. Su iç, biraz su iç, zahmet olmasa. Su iç içeriz. Ben epigrizmi millete havalı edeceğim. Deyiz ki ben milletin her bir balası, büyük ikisi, kiçiği, ben için fakir olur. Ben ölümde kol çekmişim. Kur'an'a and olsun. 703 nömrəli batalyonda ölümde kol çekmişim. Bu adam mənə müraciət edirdi. Bu da intiharı düşünürdü. Mənim ailem dövlət. Mən bunu saxta dövlətim. Səndən sonra müsəbə alarsınız. Bu adam dövlət sizə deyirəm. Tam insan intiharı yetmək istəyir. Mənə müraciət edirdi. Mənə gətirdim. Gəlin bura gəlin. Üzr istəyirəm. Keçsin içəri, şərait yaradaq onu. Keçsin içəri, çıxandan sonra müsəbə alarsınız. Vətəndaşı intiharı çəkdirmək bu dərəcə olmaz. Dilara xanım, çox rica edirəm. Keçin içəri, çıxandan sonra müsəbə alarsınız. Oldu. Ya çıxmır. Çıxsın ama en azından haqqı olan alsın. Haqqı düzəlsin. Eyb yox, biz onu sonra da çəkmiş sonra. Haqqı olan alsın. Adam mənə müraciət yazıb ki, şeydir, mən intihar eləyəcəm ayın 15-ində. Mən bunu zorla sakitləşdirmişim, gəl bura, biz sənə dəstək olaq. Çəkək, nə isə problemimiz var. Siz niyə Dilara xanımın üstünə gedirsiniz ki? Sadəcə olaraq Dilara xanım deyir ki, özünə intihar eləyirdi, biz onu çəkindirmişik. İndi gəlin bir intihar eləyirdi. Bəli, intiharla çəkindirmişim adamı. Mən 8 dənə deputata müraciət eləmişəm. 8 dənə, atlarını çəkin bir-bir. Çəkin. Yalandan vətəndən danışırlar, bayraq qaldırırlar. Çəkin. Artisti gəlirlər şəhərin ortasında. Çəkin, çəkin. Hansı deputatlara mən? Könüllü Nurullayevə qanunu yazılmışam. Yazılı surətdə vermişəm ona ki, mən batıb gedirəm. Vətəndən danışırsınız. Harada yaşayırsınız? Hansı ərazidə yaşayırsınız?
Ben Karagarayev'de onun kabulünde olmuşum yazılmaya. Özünü görmesem de nümayendesi alın benden mektubu. Öz deputatım Fazıl Mustafa'ya müracaat edemişim katıp. Da kime müracaat edemişim? Adal çekip birbiri çoktu. Ne deyiblər? Çekildim. Size müracaat edirlər. Ben de rahat olmuyor. Bizim de gücümüz çatmıyor. O, dedirəm hərbi həkim üstüne bizim gücümüz çatmıyor. Ne için? Niye Metanet Mehmet o beni görmüyor? Ne diye yazır ki? Evvel Güngül yazır. Sonra yazır ki hiçbir travması yoktu. Hiçbir sübutu da yoktu. Nece olur bu? Nece olur? Bir adam iki cür cevabı nece verir? İnanmışlar. Keçen defa mayora gösterdim burada. Özüm etirdim. Allah çok güzel. Aa bu ne öz başına olur? Keçen içeri ben size şeref ederim. Buyur çekin içeri. Ben sizin işçilerin hansı oyundan çıktıklarını bir diyebileceğim. Rəhmət şəxsin gəlmək istəyirsən, gəl. Hələ də savadsız saymır. Mən buradan gəldim. 88-ci ildə mən meydanlarda oldum. Gəl içəri mən sənə şərəf edim. Yaş sağ ol. Mən Xurşovdan da bir sağ ol, mağ ol, yox. Mən, məni daşıq sən. Bir də qulaq. Sağ ol. Dokumentlərim var. Gəl, rəhmət şəxsin görüşmək istəyirsən. İki dəfə, iki dəfə Mehriban xanımın qabulunda olmuşam. Buradadır sənədlər. Oradan gedib oram. Çatmayıb. İki dəfə də prezident administrasiyası onda olmuşam. Ayın 4-ü Natiq Əmirovun qabulunda olmuşam. Zəhmət çəkin, mesaj göndərin. Mənim pensiyam, məni borclardan çıxardın ay kişi. Mən ölməyə qorxuram ki, 500 manat yoxdur evdə. Bir de içeri araştıralım. Ha iki kişiyi saklıyorsan evde yem verir sana. Ne ihtiyarımız var, ne hepsimiz. Ben damar, ben komşudan 5 maa pul almışam gelmişim. Ne kadar ben komşudan olur? Geçen içeri araştıralım. Gel, gel komşu vasitini araştıralım. Araştırılsın da adım kabul edin. Geçen içeri sürekini araştırılsın da. Ben gidiyorum lazım. Yok kesin. Süreye patlayır. Yok, siz gidin, gidin, gidin. Gidin, kabla görün ne olur. Biz de her zaman destek olacağız. Siz gidin kabla. Ne kadar bu işin alınacak ki? Bir dövüşçünü, prezident təqaüdü ne layık görmüş. Bir dövüşçü neye göre bu vəziyyətdədir? Hürmetli izleyiciler, gördüğünüz kimi birinci Qarabağ döyüşçüsü müraciət eləmişdi bizim kanala. Şəxsən mən Dilara Miriyevə müraciət eləmişdi və ayın 15-də intihar etməyi düşünürdü. Mən onu intihardan yayındırdım və sağ olsun əməkdaşlarımızla çağırdım ki, gəlin ona dəstək olaq, bunun problemlərini işıqlandıraq, bəlkə bu insana köməyimiz etsin. Bu insan yaxşı döyüşçü olduğuna görə prezident təqaüdünü alırmış, indi hal-hazırda o bilir dayandırılıb. Ev mənzil növbəsinə təmin olunsun, bütün sənətlər qanun vericiliyə uyğun olaraq Suraxanı rayonu sakininə təqdim eləmişəm 2000 manata görə bizi ev növbəsinə götürmədi. Nə cavab da verilib? Gözlənilənlərin ev növbəsi götürülməsi dayandırılmışdır. Gəlmişəm Gördüyoz Nazirliyə, burada bildirirlər ki, gözlənilənlərə növbəsi davamlı şəkildə aparılır. İcra hakimiyyəti müxtəlif bəhanələr gətirdi, Suraxanı rayonu icra hakimiyyəti. Mən geç qoşuldum. Siz özü təqdim edin. Mahmudov, Teyman, Ramazanov. Siz əlilsiniz. Hərbidə can vermişəm, ikinci vurub əliləm. Yoldaşım da gözdən əlildi. 2 yaşlı evladım var. Bir aydır ki, 30 gündür. Küçələrdə, iskamekalarda yaşayırıq. Sahil Babayev canabları bizə sığınacaq vermir. Dövlət bizə qucaq açmır. Bax, bu cibimdə 5 maaşı da qarınım, başım cırıq-cırıq. Bax, vətənimə xidmət edib olmuşam. Ağzında protest, gözü çorluk olmayan, həyat yoldaşım, ürək əməliyyatı olan uşaq bu dəqiqə Nərmanovda bir saat qabağa baxda çıxır qapı tutdu. Cəmaat bax, kimmirəm? Eləmirəm. Gözü çor ailəyə, hərbi qulluqda can qoyan əlil ailəyə dövlət sahib çıxmır. Cəlal Əhmədov, dürənlərim Sahil Babayevə yanımda aparatda zəng vurdu. Cənab Sahil Babayev tapşırıq verdi Sosial Xidmətlər Agentliyinə. Dürən səhər 9-dan buradayam. Dürən səhər 9 tamamdan buradayım, akşam 6-ya kimi güya bizi sığınacaqla təmin eləməliydilər. Bugün də gəlmişəm bura, bugün də küçədə qaldım.
Cənab Nazir Əli Əsədovun tapşırığı, Cənab Prezidentin tapşırığı, biz hərbi qulluq əlilləri alkaşlardan bətər olmuş. Bu qədər. Hara baxır, dövlət bizə sahib çıxmaq. Siz nə vaxt döyüşdə olmuşsunuz? 2005-də, 2016-da. Döyüşlərdə olmuşam, 2-ci qrup əlilim. Həyat yoldaşımda gözü görmür, etibarnamə əsasında birinci növbədə həyat yoldaşımın adından danışıram. Cənab Sahil Babayev, ölkə bayisi, cənab prezident, gözüm görmür, şükərə qalıram, ürəyə əməliyyat olan uşağım var, prezident administrasiyası. Cənab prezident, sizin Suraxanı rayonu icra hakimiyyətinin əhalisinə etimad göstərməyən icra bayisi Əziz Əzovun rəsmi qaydada qəbul olmuşam. Rəsmi qaydada qəbul olmuşam, 2000 manata görə ev növbəsində götürməklər. Cənab Nazirin məmurları da deyir ki, Suraxanı rayon icra hakimiyyəti səhv cavab verir. Sizi ev növbəsində götürməliyiklər, götürmədilər. Bu qədər. Xahiş edirəm, mən ailəmi, özümü sığınacaqla... Qəbul edəcəklər sizi? Eləyirlər, sığınacaqla təmin edə bilirlər. Yola verirlər. Durən səhər 9-da gəlmişəm, 6-ya kimi gözlətdilər. Bugün də küçədə qalmışam. Gəlmişəm yenə də baxan yoxdur. Xahiş edirəm, bizə adiyyatı qurumlar, cənab Əli Əhmədov nə təki tapşırıq verib. Cənab Əli Əhmədov, mən sizə təkrar qəbul olacaq düşə bilmirəm. Siz Sahil Babayev cənablarına zəvvur tapşırsanız da icra olunmadı, küçədə qalırıq. Bax, gördüyünüz küçədə. Oldu, sağ olun. Sağ olun.